Almış. Dünənləri qaynanama yalvar yaxar eləmsən ki, məhəbbətin uşağı olan kimi gəlib onun uşağının kirvəsi olacaq. Xeyir ola. Məhəbbət. Hə. Bəsdi xala məndən xahiş elədi. Hə. Dedi, mən də o sözün yerə salmadım da. Hə. Ən nə qaynanamızı da indi özün bilirsən. Hə, bir də ki, o mənim tırnaşı salım var. Hə. Oranın hər kirayəsini ödür də. Belə də ki. Yaxşı yer tapmısan da. Heç verici nə deyəm, mən sənə başa düşürəm, mətləb. Başa düşürəm ki, sən hər yerdə ürəklə demək istəyirsən ki, məhəbbətin uşağının kirvəsisən. Onu deyəsən ki, heç kim sənin xətrinə dəyməsin. Amma sənə mənim şotuma, mənim şahımın şotuna hörmət eləsin. Amma sən hər yerdə demə, deyil onu da? Çünki ola bilər ki, mən bu yaxınlarda səndən də yaxşı oğlan tapdım. Kirvəni onu görəm. Məhəbbət, bu aralar özün görsən ki, havalar soyuq keçir. Əlində qalın, elə qabağını bağla. Yox, elə deyəsən, sənin özvə soyuq olub, cəy. Gəl, sən bir qılıncını biraz qırın, mən. Biraz Ha, Məhəbbət müəllim. Sağ ol. Ha, Mətlə. Onu yox. Məllim.